Salam, əziz tamaşaçılar. Verilişimizin növbəti sayında xoş gördük sizləri. Biz ötən veriliş bizim böyük sənətkarımız, dahi şairimiz, dramaturgumuz Cavid Yaradcılığından yenə də bir veriliş elədik. Yəni artıq ikinci verilişimiz idi Cavid Yaradcılığından və mənə gəlir ki, artıq Şeyx Sənan mövzusuna daha biraz geniş mənada izahata ehtiyac var. Təbii ki, yenə də təkrar edirəm, həmişə olduğu kimi bir verilişin imkan verdiyi qədər. Təbii ki, Cavidin adı gələrkən ilk olaraq yada düşür Cavidə İblis və Şeyx Sənan. Məhz bu iki əsərin yada düşməyi Cavidin özünün yaşadığı dövrün, özünün daxili aləminin və ümumiyyətlə 20-ci əsrin əvvəli Azərbaycan ədəbiyyatının, mədəniyyətinin içindəki həmin o ziddiyyətlərin elə bil ki, təzahürüdür mənim aləmimdə. Ziddiyyət, təzad sözlərini biraz yaxşı qəbul eləmirlər. Yəni, sosializmdən qalma bizim belə bir düşüncəmiz var ki, ya ağdır, ya qaradır da. Yəni, ya şair, sənətkar mütərəqqi olur, ya mürtəcə olur. Başqa bir variantı yoxdur. Amma əslində, hər bir sənətkarın içində ziddiyyətlər var və ziddiyyətlər olmasa, sənət yaranmaz, şəxsən mən belə hesab edirəm. Və bizim Azərbaycan sənətkarlarında ondan kənara çıxartmaq mümkün deyil. Və mənə gəlir ki, Azərbaycan 20-ci əsrin əvvəllərində Cavidin özünü də daxil eləməyinə çox ziddiyyətli ədəbiyyatımız olub. Və biz o ziddiyyətli tərəflərin, belə deyək, hələlik ki, işıqlı tərəfinə, Şeyx Sənan əsərinə toxunmaq istəyirik. İrfanı əsərdir, unikal olan bir şeydir ki, orta əsr şərq düşüncə tərzində məxsus irfanı bir hadisənin, bir süjetin müasir Avropa qaydalarına uyğun dramaturji material üzərində təqdim olunmalı. Cavid elə sənətkarlardandır ki, onun elədiyi işləri ondan sonra demək olar ki, heç kim təkrar eləyə bilmədi. Yəni, onun elədiyi unikal əsərlərin davamı olmadı. Davamı olmadığına görə də biz artıq onun böyüklüyünü görürük ki, bu o qədər çətin idi ki, bunun davamı olmadı. Asan da olsaydı, davamı olardı. Yəni, bu baxımdan mənəli gəlir ki, 20-ci əsr Azərbaycan ədəbiyyatının əvvəlinin, elə xüsus Azərbaycan ədəbiyyatının ən unikal sənətkarlarından olan Cavidin ən unikal əsəri olan Şeyx Sənandır. Yəni, Cavidin Şeyx Sənanla bağlı düşüncələrinin çox uzun zamandan bəri formalaşması bu bir həqiqətdir. Çünki Bahar Şəbnəmləri kitabında Cavidin ilk dəfə Tiflisdə olarkən Şeyx Sənan dağını seyr eləyib və Şeyx Sənan adında bir şeiri də var həmin proseslərdə. Cavid o dövrün ümumiyyətlə həm siyasi, həm ədəbi mühitini yaxşı izləyirdi, həm Tolstoyun fəlsəfəsini, humanizmini, həm Nietzschenin daha radikal və sərt fikirlərini izləyirdi və bunun ortasında olan bir ədəbiyyatın yaradılması bir absurd vəziyyət yaratmışdı. Bəziləri əslində bunu Cavidi sevərək, məsələn, Sovet dövrün ənənələrinə uyğun olaraq bəzən Cavidi qurtarmaq üçün Sovet qılıcından bunu dinsiz adlandırıb bura yaxınlaşdırırdılar ki, Sovet dövrü ədəbiyyatına təbliğatı yaxındır və bu artıq dini rədd eləyir Şeyx Sənanın dili ilə və digər artıq digər bir belə deyək ki, insanlar və ədəbiyyatçılar, ədiblər isə bunun Şeyx Sənan ilə elə Sovet hökumətinin özünə üsyanını qoymuş olurdular. Amma Cavid əlbəttə ki, bir insan aşiqi idi və insan konsepsiyası yaradırdı və insan da çox qəribə və zəngin, mürəkkəb bir mexanizmdir və bu insan mexanizminin içində çox şey var. Onun yəni böyük, məsələn, Cavid Şeyx Sənanın şeyx, böyük bir şeyxi, hətta əfsanədən gələn fikirlərə görə 400 nəfərə yaxın müridi olan bir şeyxin birdən-birə hər şeyi atıb bir insan obrazı olaraq mən haqqa çatdım deməsini belə yaratmaq ilə və mənim haqqım artıq eşqdir və bu eşqin həm urfani ədəbiyyatdan gələn fəlsəfəsidir, həm də bir insan normal, bizim başa düşdüyümüz real insan obrazı idi ki, yaratmışdı. Bu baxımdan Cavidin yaratdığı Şeyx Sənanı mən belə görürəm ki, bu nə dinsiz və yaxud da dini rədd eləmək məqamı idi, nə də dini təbliğ eləmək məqamı idi. Bir insan obrazı idi. Çünki orada bizim Cavidin dərs aldığı kimi idi, Şeyx Kəbir idi və Şeyx Kəbir proseslərin içərisində Şeyx Sənanı başa düşür. Çünki Cavidə bir sual var idi və təsəvvürün içindən çıxan bir sual var idi. Həm də Cavid qərb ədəbiyyatını mənimsəmişdi. Qərb ədəbiyyatını mənimsəmək ilə məsələn Şekspirin Hamletində olan məhəbbət və yaxud da Leyli Məcnunuzda olan məhəbbət, sufizm sanki burada bir vəhdətdədir. Sırf orta əsr klassik irfanını sadəcə təkrar eləmirdi. Təkrar eləmədi, çünki neosufizmi gətirdi və bunun içərisində romantizm ədəbiyyatı yaranırdı ki, həm forma baxımından artıq ədəbiyyatımızda yeni bir janr və növlərdən istifadə olunurdu. Və Şeyx Sənanın həyatını izlədiyimiz prosesdə, yəni baxdığı, yəni bir Şeyx Şəbir bunu xüsusi vurğulayaq, deyir, sən doğuldun Turanda, sonra gəldin İrana, sonra da Ərəbistana və indi isə sənin yerin Gürcüstandır ki, dini yaymaq. Bunun əslində Cavidin millət sevgisindən doğan konsepsiyasıdır. Amma ümumiyyətlə, irfan ədəbiyyatı, sufizm, türk mifologiyasından, türk təfəkküründən gələn bir amildir.
bu baxımdan bilərəkdən, yəni o amilatör olaraq Turanda doğulma, çünki sufizm ədəbiyyatı, fəlsəfəsi, irfan ədəbiyyatı daha çox Anadolu və Azərbaycan ərazilərində yaşanan və formalaşan bir anlayış idi. Bu baxımdan Cavid də bunu müasirləşdirərək Şeyx Sənan ortalığa qoymaq ilə və çox maraqlıdır. Qoymaq ilə yəni bunun fikirlərini ifadə elədi. Həm də o dövrdəki təbəqələrin məsələn mən məsələn Sabirə qarşı kəskin üsyanlar var idi xalqın onun sərt şəriəti tənqidinə qarşı, amma Cavidə qarşı bu cür sərt tənqidlər olmadı. Ya bunun iki məqamı var, ya bunu başa düşmədilər. Başa düşənlər də nə demək istədiyini anladıq üçün bu mövzuya Cavid belə deyək də o tənqid edəcəyini inkar eləmədilər. Bu baxımdan Cavidin Şeyxsan ədəbiyyatı ədəbiyyatımızda çox önəmli şəxsiyyət idi, obraz idi və bunun arxasınca Cavidin digər belə deyək pyeslərinin gəlməsi artıq onun amalını, məqsədini daha açıq etva eləmiş oldu. Başımda şuur ilə məskən salım xəyal vətən Vətən məhəbbətini Vətən məhəbbətini əmrədibdi Peyğəmbər Xoş ol kəsən ona həmdəm olub Misal vətən Ancaq olub malı vətən Ey dağ
misal da qeyd edeyim, bizim klassik irfançılar, yəni bizim öz ustadlarımız, yəni kimlər ki, o sırf irfanın xəttə üstünlüyü verirdilər, Yaqub müəllim həmişə qeyd edirdilər ki, əgər Füzulinin Leyli Məcnunu, həmin insanın belə deyək, o hidayətə çatmağı mərhələsini, o şəriət, təriqət, mərifət, həqiqəti sona qədər, əvvəldən sona qədər göstərirsə, Şeyx Sənan artıq ruhən, şəriətdən, təriqətdən keçmiş və həqiqət axtarıb mərifətə yetişmək istəyən bir mərhələdədir. Ümumiyyətlə, Şeyx Sənan klassik ədəbiyyatda həmişə anılan aşiq obrazlarına, fədakar abişik obrazlarından da, Nəsimidə, başqalarında o xatırlanır, Füzulidə və s. Və Cavidin lirikasında da Şamil müəllim dedi, Şeyx Sənanın türbəsi önündə lirik şeiri var, qəzəl janrında. O yəni, ey piri, xoş dili, qafiləm, bu xabı qəflətdən. Biz keçən dəfə Cavidin lirikasından danışanda dedik ki, Cavidin lirikasında olan bir çox mətləbləri eskiz şəkilində sonra var və sonradan onun dramaturgiyasına gəlir. O cümlədən də deməli, əgər Cavid həm də Şeyx Sənan haqqında lirik şeir yazırsa, artıq Şeyx Sənan onun bədii fəlsəfi düşüncə modelində qərarlaşmış fədai aşiq obrazlarından biridir. Həm onun lirikasında, həm dramaturgiyasında. İndi gəldik dediyimiz mətləbə ki, Şeyx Sənan bir irfan qəhrəmanı kimi şəriət, təriqət, mərifət mərhələlərini. İndi burada doğrudan da, sözün doğrudan da Cavidin o ustalığıdır ki, bu mətləbi hansı şəkildə verib? Əslində, Şamil müəllim dediyi kimi, milliyyət etibarı ilə bu türkdür. Çünki Turanda doğulub, o Şeyx Kəbir deyir ki, sən Turanda doğuldun. İra gəldin, bir müddət İranda yaşadın, sonra isə fəzilət və irfan üçün Ərəbistanı seçdin və gəldin, burada yaşadın. İndi gəlib irfan və fəzilət üçün gəlib Ərəbistana, bunun Şeyx Kəbir kimi böyük şeyxi var, ustadı var. Şeyx Kəbirin bu xas müridlərindən olub və bütün çilləni keçirdib, irfanın o mərhələlərinin hamısını keçib və özü gəlib mürşid mərhələsinə çatıb və müstəqil irşad sahibidir. Lakin Şeyx Sənanın başqaları bunu qəbul edir, onu qəbul edir ki, bu mürşiddir. Lakin özü qəbul edirmi? Bax, məsələ buradadır. Nöqtə buradadır ki, Şeyx Sənanın özü batini mənada özünü o mərhələlərdən keçmiş hesab etmir. Və ona görə də yeni axtarışdadır. Bu yeni axtarışı o harda tapır, nədə tapır? Nuri həqiqətdə. Bu nuri həqiqət nəyin timsalında ona əyan olur? Bu sirri nihan xumarın timsalında. Xumar qayibanə şəkildə onun gözünə görünür, onu çağırır və indi bu qayibanə şəkilində həmin eşqin arxasınıza gedir. Əslində, zahiri mənada bu eşq mərhələlərinin hamısını keçmişdir. O, özünü daha kamil bir eşqə çatdırmaq, mütləq həqiqətə çatmaq uğrunda bu yeni bir yol keçmək qərarına gəldi batini mənada, ruhani mənada. Xumarın çağırışının arxasınca getdi. Bunda təriqət yenidən başladı. Nələr baş verdi? Gəldi Gürcüstan, elədir mi? Buna təklif olundu. Bu şərab içdi, xaçastı, Quranı yaxdı. 2 il donuz otarmaq təklifini qəbul edir. İndi burada bir Quranı yaxmaq məsələsində bir zahirlik və zahiri və batini eşq anlamında bir məna var. Quranı yaxmağa bu razı oldu və buna deyəndə ki, o ətrafındakı müridlər deyəndə ki, bu küfürdür. Dedi ki, yaxılan kağız və mürəkkəbdir. Bu, deməli, zahiri bir şeydir. Şərtiliyidir. Bu, şərtiliyidir. Ah, çox maraqlı bir məqama toxundu. Bilir ki, məşhur əfsanə əsasında yazılan bir piyesdir, Ərəb əfsanəsi. Və bunun bir sevindirici halı odur ki, Ərəb əfsanəsinin ən zirvəsini Füzuli yaratdı, Leyli Məcnunu. Və Şeyx Sənan Cavidə qədər Ətlər tərəfindən yazılmışdır. Hətta bir türk yazısı tərəfindən, şair tərəfindən yazılmışdır. Cavid bunu daha böyük zirviyə qaldırdı. Ən maraqlı məqam orada məsələ var. Əfsanədə belə bir yer var ki, əfsanədəki Şeyx Sənan şərabı 4 dənə ona təklif olunanda qız təklif edir ki, bunlardan qəbul eləyək. Şeyx Sənan əfsanədəki qəbul eləmir. Amma ona papas deyəndə ki, hətta birinci ələ şərabı iç, sonra baxarıq. Oradakı Şeyx Sənan şərabı içir və belə deyək, meyxoş olur. Saqinin əlindən gələn şərabı içir, meyxoş olur. Və sonradan o yerdə qalınan dördünü də eləyir.
üçün də daha doğrusu edir, paltarını dəyişir, əbasını dəyişərək xristiyan formasını geymiş olur. Amma Cavidin Şeyx Sənanı idrak eləyərək, çünki orada şərab da, üzük də, Quranı yandırmaq Sarsın. Məqamındakı məqam da, çünki bunu eləmir. Məsələn, Cavidin Şeyx Sənanı həm də burada bir iradə hökm var idi. Niyə? Çünki əfsanədəki Şeyx Sənandan xeyli dəyişdirildi. Ənəm Seynəli demişdən ki, deyir, bunu əfsanəni verir xatirələrində, deyir, kimsə indi bu əfsanəni oxuyacaq, deyəcək Cavid bunu götürüb təzdən yazıb. Amma burada axı Cavidin Şeyx Sənanı tamam fərqlənir. Bəli, çünki bəli. Sonuna qədər fikrindən daşınmır. Ən son uçurumdan atlana qədər. Amma əfsanədəki Şeyx Sənan nə eləyir? Prosesin içərisində gəlir müridlərindən biri deyir ki, biz yuxurda Məhəmməd Mustafa'nı görmüşük. O səni bağışladığını və haqqa qayıdacağını deyir və onda ağlına gəlir və bütün hər şeyi kənara atır, təzdən onu heç nədə səbəbi olmadan qıza yox deyərək, həmin o aşiq olduğu qıza yox deyərək, təzdən qayıdır öz Məkkəyə qayıtmış o. Amma burada nə eləyir? Şeyx Sənan qətiyyən bunu qəbul eləmir və yenə öz vədinə xələf çıxmır. Niyə? Qızı da orada qızı qoyur gedir və qız artıq sevirdi əfsanədəki Sənanı. Amma buradakı əfsanədə bizim piyesimizdə isə Şeyx Sənan qızı buraxmır və qızınla birlikdə onun eşqinə, onun buna bağlanmış eşqinə sahib çıxaraq bir yerdə uçuruma atılmış olur. Bəli, çox maraqlı bir detal var Əsəd müəllim orada. Biz ümumiyyətlə 20-ci əsrin əvvəli, hətta 19-un sonundan danışanda, ələ xüsus bu romantik dövrün ədəbiyyatından bir çoxları qeyd edirlər, bir çox alimlər qeyd edirlər ki, əsasən Avropa alimləri ki, yuxu mövzusunun realist ədəbiyyata gəlməyi sanki realist ya romantik əsərlərin içinə bir metafizik xət verir. Çünki əslində real olaraq mövcud olmayan bir hadisənin davamı göstərilir sənə. Hətta Kafkanın o məşhur çevrilmə əsəri haqqında izahat verərkən, yəni onu xırdalayarkən, hamısı deyirlər ki, niyə orada Gregor Zamza narahat bir yuxudan sonra oyanıb görür ki, birdən-birə həşərata çevrilir. Yəni, proses yuxuda baş verib artıq. Bu, həmin prosesin davamıdır. Və çox qəribə də olsa, Şeyx Sənanda da bu hadisə, sevginin mənşəyi yuxuda qoyulur. Amma sonra bizə çox real bir hadisələr danışılır. Real bir hadisələr. Düzdür, yuxu mövzusu bizdə şərq ədəbiyyatında olub, o yuxuda buta verilmək filan zədə. Amma burada çox real şəkildə, yəni metafizik düşüncə bir romantik real əsərin içinə girir və bütün hadisəni öz ardıcə aparır. Məli gəlir ki, əsərin elə izahına, əsərin ümumiyyətlə gələcəkdə, indi bunu yenə də alimlər şərh edəcəksə, onun belə deyək, o vaxta qədər izah olunmayan metafizik tərəfinin izahına məhsul yuxu mövzusundan başlamaq lazımdır. Yuxu metafizika ilə fizikanın arasında bir körpüdür. Bəli. Aralıq mərhələdir və ümumiyyətcə götürəndə bütün klasik şərq ədəbiyyatında da, qərb ədəbiyyatının özündə də məsələn müəyyən bu qənaətdə olanlar var ki, yuxu daha çox gerçəklikdir, nəinki gerçəklik. Bəli. Bizim yuxu hesab etdiyimiz bəzən materialist düşüncə ilə, məntiqi düşüncə ilə, rasional fikirlə bir şey aslında daha çox realdır, həqiqətə daha yaxındır. Məsələn, Leyli deyəndə ki, yar rəhm etdim əgər nalə və əfqanimizə, ki qədəm basdı uzun külbəyə əhsanimizə, Məcunun doğrudan da gəlmişdi onun çadırının yanına. Amma deyir, bu visalə yuxu əhvalı demək mümkün idi. Əgər olsaydı yuxu didiyi kiryanimizə, yəni o əslində Leyli ilahi gözəlliyin təcəssümüdür və eşq onun yanına real aləmdə gəlib çata bilməzdi də heç əslində. Yəni onların qovuşması metafizik dünyada baş verə bilərdi. Bu yuxuda ola bilərdi. Əgər deyər olsaydı yuxu didiyə gir yanımıza, çünki ilahi gözəlliyin təcəssümü kimi, yəni Allahın təcəssümü kimi o yata bilməzdi heç vaxt, çünki Allah yatmır. Və burada da hadisələrin yuxu ilə başlaması təsadüfi deyil, çünki yuxu daha çox həqiqətdir, nəinki gerçəklik. Cavid də metafizik düşüncə tərzi ilə bağlı bir şair idi, 20-ci əsrdə yaşamasına baxmayaraq, onun piyesində də bütün o fəlsəfi, metafizik yönləri ilə bir yerdə həm də çox belə açıq aydın görünən sosial-siyasi yönlərinin də olmasına baxmayaraq, etnik, milli qarşı durma məsələlərinin də olmasına baxmayaraq, həm də metafizik əsəridir. Bu əsərin iki tərəfi var. Bir real, siyasi, bir də metafizik, fəlsəfi tərəfi. Sufilərin özləri də öz praktik təcrübələrində haqqı daha çox yuxuda görürlər. Onu gerçəklikdə görmək, onun çöhrəsini seyr etmək mümkün deyildi. O qəlbin aynasında müşahidə edə bilərdin. O da yuxuda müşahidə edə bilərdin. Rasional təfəkkür ölməli idi, yəni yatmalı idi müvəqqəti olaraq. Ona görə də o deməli irrasional təfəkkür oyanmalı idi, qəlb oyanmalı idi və sən də onun aynasında o gözəlliyi, camalı seyr etməli idin. Bunun başqa yolu yox idi. Ona görə də yuxu son dərəcə ciddi bir şeydir və Cavidin qəhrəmanına vergi verilir əslində. Bəli. Aşıq dastanlarının dilinə desək, ona buta verilir. Onsuz da əvvəldən seçilmiş bir şəxsiyyət idi və burada artıq o realizə olunur birbaşa.
onun məkanı göstərilir, o ünvan göstərilir, ona buta verilən qızın adı deyilir, Xumar. İndi burada Xumar adı özü də həm məşhur gürcü qadın adı olan Tamara'nın bir növ şərqləşmiş variantıdır. Həm də xumar sözündə bir məst xumarlıq anlayışı var da. Məstanədir də. Məstanədir, bəli. Xumarlıq anlayışı bununla bağlı. Yer gəlmişkən deyim ki, deməli Üzeyir Hacıbəyov belə bir opera bəstələyib də, Şeyx Sənan operası. Leyli Məcnundan sonra ikinci operasıdır bu, onu səhv eləmirəmsə. Burada da çox maraqlı. Niyə məhz Leyli Məcnundan sonra ikinci bunu yazdı? Məşrəb adı yazmadı, Açılmalarını yazmadı, Rüstəm və Söhrabı yazmadı və s. və s. Ona görə ki, Leyli Məcnunla başlayan yolun davamıdır Şeyx Sənan. Və klassik sufi dastanı olan Leyli Məcnunla müasir sufi piyesi, draması olan Şeyx Sənan arasında oxşar cəhətləri var, fərqli cəhətləri var. Ən başlıca deməli, fərq nədir? Məncə, oxşar cəhətlərin də hamıya məlumdur. Amma burada çox ciddi bir fərq də var. Məsələn, Leyli və Məcnunda kişinin həyatı iki yerə bölünür. Yəni, birinci o gözəlliyin zahiri təcəssümünü, Leylini sevir, sonra artıq onun o gözəlliyin zatını sevir, mahiyyətini sevir, yəni Allahın özünü sevir, onun təcəllasını yox, ona görə Leylini rədd eləyir və onlar cənnətdə qoşurlar, onların ruhları. Amma Şeyx Sənanda prosesdə bir qədər fərq var. Yəni, kişi ilə qadın, yəni, həmin o gözəlliyin təcəllası ilə o aşiq elə axıra qədər bir yerdə qalırlar və bir yerdə gedirlər o cənnət deyə təsəvvür olunan yerə. Qayadan özlərini atırlar, onların ruhları uçur gedir. Bu da qeyb oldular. Bu da ondan irəli gəlirdi ki, Cavidin ümumi romantik fəlsəfi, belə deyək, metafizik konsepsiyasından məncə irəli gəlirdi ki, Allah da insanın daxilindədir, şeytan da insanın daxilindədir. Gözəllik elə o qadının, Allah elə o qadının öz içindədir. Ondan kənarda deyil. Bu mənada ona görə də xumardan ayrılmağa, xüsusi bir etap olaraq xumarsız bir mərhələyə ehtiyac qalmırdı artıq. Xumar ilə Allahın özü idi. Onun daxilində çünki ilahi bir güc daşıyırdı. Çox cəsarətli bir konsepsiyaydı. Hətta müəyyən qədər buna bidət də deyə bilərdilər. Onu daşqalaq eləyə bilərdilər adamı. Ziddiyyətli idi. Ziddiyyətli idi, hə. Və özü də bu dram əsəri şəklində göstərilirdi. Məsələn, bayaq Ətdardan danışdıq biz. Müəllim Ətdardan danışdı ki, Ətdar göstərir ki, Sənan Quranı yandırır. Amma Hüseyin Cavid bunu yandırmır. Görürsünüz, fikrən yandırır, amma feylən yandırmır onu. Əslində diplomatik jestlərdən istifadə edir. Bu yandırılan kağızdır, filandır. Əslində o yandırır elə, fikrən yandırdı artıq onu. Əlbəttə ki, yandırır kağızdır. Amma nəyə görə mənə gəlir ki, 20-ci əsrin 10-cu ilində Bakı kimi fanatik müsəlman şəhərində səhnədə xalqın gözünün qarşısında Quranı yandırmaq o aktyorların da, o rejissorun da, o dramaturgun da, bəli, həyatının üstünə xətt çəkmək, o teatr binasının yandırılması, elə dağıdılması demək olardı. Bir də var ki, Ətdar hələ kütləvi savazlılığın olduğu bir dövrdə, dar bir hücrədə əsər yazır, hələ çox az cüyüzü ariflərin çevrəsində oxunan bir əsər, ancaq xaslar üçündür. Hə, avamlar üçün deyil, onlar oxuyurlar, onlar da onu özləri bilirlər. Hətta o şəriətin içərisində, şəriətdə qalmışdı Ətdarda, çünki sonda qayıdır, təzdən yenə qayıdır. Şəriət qayıdır, bəli. Bir dənə məqamı deyil, məsələn, mənim çox maraqlı qeyd elədi bu buta məqamını. Cavidə ki, bu buta məqamı da fərqlidir. Məsələn, biz Şifaq ədəbiyyatından gələn buta verilmə, yuxuda verilmə məqamı var. Biz orada məkan və zaman eynidir. Tutaq ki, aşıqlara verilən buta. Həmin ərəfədə bu da, məsələn, 20 yaşındadır, buna verilən butada qız da eyni yaşdadır. Amma Cavid də tamam fərqlidir. Çünki Sənana gələn bu proses ardası 30 yaşındaydı. 30 yaşda eşqin ən gözəl çağıdır. Və həmin ərəfədə olsa-olsa belə deyək, Xumar 12-13 yaşındaydı. Və Sənanın Gürcüstana gəlməsi Şeyx Cəbirin ölümündən sonra da qeyd edir, 10 il sonra baş vermiş olur. Artıq yaşının sonrakı zaman prosesdə var, zaman olar. Çünki 40 yaşı var idi. Səbəbə görə Sənan gələndə. Təqribən Şeyx Sənan deməli o qızın xəyalını görəndə ilahi deyikdən gələn səsini 30 yaşında olardı. Amma o zaman Xumar 30 yaşında deyildi. Çünki Xumar gənc qız. Gənc uşaq. Yeniyetmə qız. Və hətta deyə olsa-olsa bu anasından kişilərə qarşı nifrət öyrənmiş olurdu. Bu baxımdan artıq Sənanın Gürcüstana gələndə 7-8 yaşına çatmış və fərqli məqamda gəlir. Bunun özü belə butadan, yəni Şifaq ədəbiyyatının içərisindən çıxan, çünki onun özündə də bir sürprizim var. O yaş məsələsinin, Şamil müəllim, çox həm də bir
sufizmlə bağlı, insan psixologiyası ilə bağlı, həm elm ədəbiyyatda, həm dini fəlsəfə ədəbiyyatda da dəqiq göstəriciləri var. Məsələn, Əttara görə Şeyx Sənanın 60 yaşı var. O artıq yaşlı, qoca bir kişidir, bəli. Cavid onu, bəli, Nizaminin dili ilə desək, 60-da sevginin, eşkin həycanı titrədə bilməzdi yorğun qocanı. Firdovsiyə nəzərdə tutub deyirdi. Bunu Xosrov və Şirini yazanda. İndi, amma Hüseyin Cavidin 30 yaşında təsir edir. Niyə? Çünki 30 yaş, xüsusilə də 28 yaşdan sonraki dövr, xüsusilə 30 yaş, insanın psixoloji cəhətdən ən kəskin, ən böhranlı dövrüdür. Kamilliyə gedən dövrdür. Bəli, insanın beynində, təfəkküründə radikal inqilabi dəyişikliyin baş verdiyi dövrdür. Məsələn, Nizami Gəncəv deyir ki, mən həqiqəti 29 yaşda dərk etdim. Bir çox gedin siz, məsələn, məşhur insanların, görkəmli şəxsiyyətlərin həyat yolunu izləyin. 28-30 yaşda onlar özlərinin dahi olmaqları ilə bərabər ilk işartılar verirlər. İlk ən gözəl əsərlərini yazır. Bəli, bəli, bəli. Və bir çox, məsələn, Məhəmməd əleyhissalama qədər, bir çox peyğəmbərlərə peyğəmbərlik verilməsi də 30-33 yaş hüdudunda olub. Məsələn, Həzrət İsa'ya. Amma yeganə Məhəmməd əleyhissalama peyğəmbərlik gec verilibdir. 40 yaşında verilibdir. Ona görə də Cavid məhz bu yaş dövrünü seçir ki, yəni peyğəmbərlik verilməyin mahiyyətində insanın Allahı tanıması, dərk etməsi ondan, belə deyək də, dialoga girməsi dayanır da. Hüseyin Cavidin təfəkküründə Allah gözəllikdir və o xumarın təcəllası, xumarda təcəllə eləyir. Və ona görə də məhz onların bir-birini görməsi, yəni sənanın o ilahi gözəlliyi seyr etməsi 30-40 yaş arasındakı o inkişaf dövründə baş verir və 40 yaşda artıq bilavasitə realizasiya qazanır. Thank you.
həqiqət Həqiqət istərəm Yalnız həqiqət Yetər artıq şəriyyət Ya təriqət Qulaq verməm mən əslə bir xitabə Qulaq verməm Qulaq verməyəm mən əslə bir xitabə Pərəstiş eyləməm heç bir kitabə Əbəd Qur'an, Zəbur, İncil, Tövrayat Birər röya ki, zor təfsiri heyhat Birər röya bütün əhval gələ Birər əfsanə, cənnət ya cəhənnəm, aman, aman Bədəd aman, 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 aman Şeyx Sənanın özü o yola çox sabit qədəm şəkildə gəlmədi. Şübhələrlə, tərəddüdlərlə, daxili böhranlarla, sarsıntılarla gəldi və xumarı qəbul elədi. Özəl bir beyti də var, həm fəlsəfi cəhətdən gözəl izah edir onu, həm də əslində İslam fəlsəfəsinə aid olan bir şeydir. Deyir, şübhədir hər həqiqətin anası, şübhədir əhli hikmətin babası. Yəni, hikmətin başında bir şübhədir yanılır. Şübhə olmayan yerdə hikmət inkişaf eləmir. Şeyx Sənan xumarın arxasınca gəldi. Xumarla Şeyx Sənanı bir-birindən ayıran nədir? Din fərqi. Əsas Cavid, bax, burada bu məsələni də qoyur ki, ümumiyyətlə, irfani nöqteyi nəzərdən dinlər, təriqətlər, məzhəblər, insanların yaratdığı fikirlərdir. Nəsimi də deyir ki, bir məkəs təbinə bax, bal nədən, zəhər nədən? Yenə bir yerdə əcəb, mal nədir, mar nədir? Kitabi, elmi, hədisi, xəbəri, vəzilə, dərs, cümlə bir məniymiş, bunca bu təkrar nədir? Bütün kitabların hamısının mənası eynidir. Bütün dinlər, məzhəblər hamısı eyni yuxunun müxtəlif yozumlarıdır. Və bu yozumlar olmasaydı, xumarla Şeyx Sənan arasında zahiri dünyada ayrılıq üçün heç bir sədd qalmazdı. Onlar çox asanlıqla qovuşa bilərdilər. Əsas insanlar bu səddi dağıtmaq, Cavidin. Bu səddə aradan qaldırmaq və o insanlar arasındakı ruhani bərabərliyi bərpa etmək, ruhani vəhdəti bərpa etmək. Yaxın tamamilə doğru qeyd elədi. O məqamda Cavidin bir, bu gündə elimiz 16-cı il multikulturalizm ili idi. Cavidin bu Şeyx Sənanında da bir doğrudan multikulturallıq var. Niyə? Həm müsəlman tərəfindən, şəriyyətin içərisində qalır, avam insanlar qar edici Şeyx Mərvan və Şeyx Nəymi, Həm də xristiyanlar tərəfində olan papaz, Anton, Sergo, Simon kimi şəxslər idilər ki, mövhumatçı, yəni xristiyanlığın özünün içində belə çox böyük mövhumatçılıq var idi. Hər iki tərəfdən dinlərin fövqündə olması bu idi. Həm xristiyanlıqdan, həm də müsəlmandan. Hər iki tərəfdən bir kamil insan sonda haqqı bir-birində, yəni insan obyektində tapdılar və belə deyək də, vəhdət vücud fəlsəfəsində qovuşdular. Maqsaqqallarımız, böyüklərimiz. Bu əsərdə danışanda qeyd edirlər ki, bana fikir ver, Şeyx Sənanın qarşısına iki adam çıxır da, yəni onu haradasa biraz başa düşə biləcək bir adam ki, biri Şeyx Kəbirdir, biri dərvişdir. Amma Şeyx Kəbirin başa düşməyi ilə dərvişin başa düşməyi biraz fərqlidir. Baxırsan, ikisi də yəni hansısa məqamda bunun hansı yolda olduğunu başa düşürlər. Amma Şeyx Kəbir elə bil ki, irfanı başa düşən, amma özü onun ardıyca gedməyən bir ehkam əhli obrazıdır. Yəni, bu, ehkamın o həddindədir ki, bu başa düşür ki, bəli, başqa yolda var. Amma özü gedmir ona. Arifdən başa dərviş, gedir. Amma dərviş artıq onu keçmiş adam. Çox maraqlı, elə, əsərdə də bunu göstərir. Bu, sizin dediyinizdə. Şeyx Kəbir deyir ki, şübhədir həqiqətin anası.
və babası, belə deyək. Əhli Hikmət. Əhliməzin babası. Amma dərviş nə deyir? Deyir, heyrət mənim babamdır, anamdır, şübhə də babamdır. Artıq dərvişdə yani, onu keçib artıq şübhə məqamından. Çox maraqlı gəlir ki, çox maraqlı bir şeydir ki, dərviş. Elə o Şeyx Nananın özünün gələcək obrazı, deyə. Bir də bir maraqlı məsələ də var ki, dərviş obrazı əslində boş-boşuna yaranmıyor. Biz əgər dərvişin şeirlərinə fikir versək, fəqət sağın sorma, fəqət divanəyəm mən, dəm adam çırpınan pərvanəyəm mən. Yəni onun bütün ab-havası, mən bilmirəm, bəs dünya nədir, ora hardadır, mən hardayam. Yəni gözümə heç nə görsəm bir bir bəbir Mövlana ilə Şəmsin qarşılaşmağının üstündə qurulan rəvayətlərin elə bil ki 21-20-ci əsr ədəbiyyatında bir təzahürüdür. Yəni o rəvayət ki 500 il 600 il ərzində şərq xalqlarının dillərində həmişə dolaşıb, müxtəlif əsərlərdə təzahür edib, müxtəlif qəzəllərdə özünü göstərib. Burada elə bil ki özündən asılı olmayaraq öz Mövlanəsini Hüseyn Cavid öz Şəmsi ilə üzləşdirir və eyni ab-havadır. Eyni ki, onların ikisi haqqında nələr danışırdı və çox maraqlı bir şey var ki, hətta Şeyx Sənanda Cavid elə bil ki, onların görüşünün ardını da verir. Həqiqətdə, məsələn, Mövlana'nın həyatı da belədir ki, Şəms öləndən sonra, itəndən sonra bunlar daha görüşməyiblər və bütün həyatını onun təsir edib, onun adına şeirlər yazıb. Amma Cavid elə bil ki, həmin rəvayəti axıra qədər aparır və orada görüşdürür və Şeyxin halına artıq dadın dərvişin reaksiyasını verir. Yəni belə deyək, tutalım. Ömrünün sonunda Şəms Mövlana ilə görüşsəydi, Şəms ona nə deyərdi? Və orada çox gözəl bir şey var. Şeyx Sənanın o son mərhələni adlayanda, həqiqətə çatma mərhələsində özünü itirdiyi, çaşqınlığa düşdüyü, yəni özünü də bilmədiyi, yəni heyrət məqamının ən böyük zirvəsində olduğu yerdə özünü itirdiyi məqamda dərviş ona təskinlik verir. Fəzli haqq ruhnama kəmalında parlayır nuru haqq cəmalında. Deməli, fikir verək. Kamal və cəmal məsələləri var. Bir var, insan hansısa məqamda surətpərəst olur. Gözəllik, surət gözəlliyinin ardınca gedir. Hansısa məqamda surəti qoyur kənara, kamillik dalınca, batini məna dalınca gedir. Burada dərviş Şeyx Sənanın həm surətində, həm batinində ilahi işarətini göstərir. Sonra da deyir ki, baxma Şeyxin bu halı pürqəmi və giriyorsan həqiqət aləminə. Bu artıq niyə görə dərvişi gətirdi sonunda Şeyx Hüseyn Cavid? Ki, haradasa belə deyir, bilməyən tamaşaçıya göstərsin ki, bu piyesdə Şeyx Sənanı o hardan hara gətirir. Birincidə deyirdi ki, nə lazımdır şəriət, ya təriqət, həqiqət istərəm, yalnız həqiqət. Birincidə elə həqiqət yoxdur. Amma sonda artıq deyir, baxma Şeyxin bu halı pürqəmi və giriyorsan həqiqət aləminə. Deməli, bütün bu mərhələdə bu əsər Şeyx Sənanın mərifəti keçib həqiqətə çatmağının üstündə qurulub. Yəni əvvəlində şəriətdən, təriqətdən keçmişdi. O tərəfə arzulayırdı, sonda artıq həqiqətin qapısına çatdı. Və sonra deyir ki, səndə bir əhli hal əlaməti var, səndə əl-an xuda qiyafəti var. Və bu xuda qiyafəti var sözü ki var ha. Bu artıq həm vəhdət-i vücudun panteizmində deyirlər ona, ya indi başqa adlar da var. Ənəl-həqin başqa bir formasıdır. Ənəl-həqin hardasa cavidana formasıdır ki, konkret öz obrazını gətirib artıq səndə bir əhlihal əlaməti var, səndə əl-an, xuda qiyafəti var. Dərviş artıq özü əhlihalın içindədir. Və elə bil ki, öz qucağını açıb onu da özlərinə tərəf çəkir ki, biz səni qəbul elədik, sən əhlihal oldun elə bil. İlham, bu məqamda belə bir şey var idi. Bu, dərvişi ikinci dəfə görüşündə artıq Şeyx Sənan rədd eləyir. Bəli. Birincində dərviş bunu təlatümə salır, bəli, heyrətə salır, şübhəyə salır. Artıq o həqiqətə çatdığı məqamda dərviş də ondan, bəli, aşağıda durur. Bəli. Çünki birincində biz dərvişin Şeyx Sənanla yüksəkdə olduğunu görürük. Amma sonuncu mərhələdə, sonuncu görüşündə və dərviş özü necə Şeyx Şəbir Şeyx Sənanın mərifət mərhələsində olduğunu görür, bəli, başa düşür, amma qəbul eləyə bilmir. Dərviş isə artıq onun içindədir. Və sonradan bu üçüncü, dördüncü mərhələyə çatanda dərviş Şeyh qalır aşağıda, dərvişi də keçir və sonda dərviş onu görür, göydə uçmasını ilk görənlər. Şəhəndə bu dərviş obrazından söhbət düşdü. Burada bir məsələyə də onda toxunaq. Təsəvvüfdə tərk və təcrid fəlsəfəsi, bəli, var. Məzununda da var bu. İndi fikir verin, düz dərviş obrazının məcunundakı o oxşarlığı. Məcununda məcunu cəmiyyətdən qaçır. Niyə qaçır? Tərk və təcridə çəkilir. Deyir, məcunun insanlara o qədər nifrət eləyirdi ki, hətta öz kölgəsini də görmək istəmirdi. Deyirdi, Allah məni öz kölgəmlə də uzaq elət, çünki o bəşər kölgəsidir, ya insan kölgəsidir. Bəşərin əlamətidir. Dərviş həmişə tək gəzir. Və bəzən biz orada görürük ki, Şeyx Sənan da o öz müridlərini kənarlaşdırmaq və tək qalmaq istəyir. Dərviş tək
və təcrid olmaqla özünün batinini kamilləşdirmək, mənəvi kamilliyə qovuşmaq, o yolu keçirmək istəyir və biz Şeyx Sənanda da o əlamətləri görürük. Orada Hüseyin Cavid də o konsepsiyanı orada verir, deyir ki, əgər fövqəl bəşər olmaq dilərsən, kənar ol daima cinsi bəşərdən. Çünki o yerdəki insan var, orada şər var. O yerdəki insan yoxdur, orada bakirliyi var, təmizliyi var, gözəlliyi var və orada Allaha haqqa qovuşmaq, nuri həqiqətə qovuşmaq daha asandır, daha çillə keçirmək daha münasibdir. Cavidin bu əsərinin bayaq da bu beyt səsləndi, məncə burada İlqar müəllim dedi, məncə Səfərin müəllim isə, din bir olsaydı yer üzündə əgər, daha məsud yaşardı cinsi bəşər. Bu əsas ideyalardan biridir, amma qəti surətdə demək olmaz ki, bu əsərin ideyası budur. Çünki bütün dahilər kimi, mən şübhəsiz ki, Cavidi dahi bir şair hesab edirəm, Cavidin də əsərləri çox üzlüdür ideya baxımından deyilə və çox vahid bir nöqtəyə onu müncəri etmək sözüm çox çətindir, bəlkə də qeyri-mümkündür. Nüvə ideyalardan biri şübhəsiz, bax bu ideyadır ki, deməli, vəhdət-i ədyan, yəni dinlərin birliyi aradan qalxmalıdır, bu əsərin bir başqa tərəfinə işıq salır. Cavid 1914-cü ildə, birinci dünya müharibəsinin başladığı ildə nə üçün Şeyx Sənan mövzusuna müraciət etmiş və onu yazmışdı? Təbiidir ki, tüm dünya xalqlarının bir-birinin üstünə qalxdığı bu dəhşətli cahan savaşında Qafqazda da siyasi sabitlik yox idi. Qafqaz xalqlarının arasında da münaqişə var idi və bu alovlanıb böyük bir müharibəyə çevrilə bilərdi ki, olsun ki, o oldu da lokal zəmində, amma daha geniş zəmində o 90-cı illərdə oldu Qarabağ hadisələri ilə bağlı bax həmin. Cavid elə bil ki, məhz bu hadisələrin, bu 90-cı illər hadisələrində iştirakçısıdır o Şeyx Sənanı yazmaqdan. Bilirsiniz ki, o dövrdə də bu hadisələrin qabağını almaq üçün Qafqaz evi, Qafqaz konfederasiyası yaratmaq ideyaları irəli sürülmüşdü və bu Qafqaz xalqlarının birliyi məsələsi qoyulmuşdu. Bugün də səslənir o ideya. Və buna görə də bir maraqlı cəhət var ki, Cavid Qafqaz xalqları arasındakı 14-cü ildə, 1-ci dünya müharibəsi dönəmində başlayacaq və başlamış, elə demək olar ki, bəli, prosesin qarşısını almaq üçün orta əsrlərdən, daha qədimlərdən gələn, hələ ondan da qədimlərdən gələn ən fundamental bir metoda, üsula, təsəvvüf təfəkkürünə əl atır. Və bu heç də boş bir xülya deyildi. Çünki Osmanlı dövlətində və bir sıra Türk dövlətlərində, Türkistanda, məsələn, Osmanlı dövlətində Bəkdaş Vəlinin timsalında, Türkistanda Əhməd Yəsəvinin timsalında təsəvvüf düşüncəsi ilə dövlətçilik ənənələrinə çox ciddi surətdə təsir eləmişdi. Bəli. Və bu problemlər Cavidin əsərini bu gündə ən aktual, ən müasir bir piyesə çevirməkdədir. Dualığından biri də bu idi ki, Hüseyin Cavidin, bu xristiyan və müsəlman evliliyi məsələsi, sevgisi məsələsi daha bu əsli kərəmdən üzvü tərəfə şəhər ədəbiyyatında var. Və biz bunu Dədə Qorqudda təsadüfən deyilmir ki, çobanın yad qızı ilə evlənməsi və ondan doğan Təpəgözün Oğuz elinə düşmənçiliyi gətirməsi. Bu, o proses oradan başlayaraq ta ki 20-ci əsrin əvvəllərinə qədər davam eləyir. Cavid'dən sonra bu mövzuya bir də Əlvənino toxunulur. Cavid də buna deməli dahiyyənə toxunaraq bunu reallıqda birləşdirmir. Nərmanovda birləşdirə bilmir həmin prosesi. Əsl və kərəmdə də birləşmir. Başqa dastanlarımızda da birləşmir. Cavid'də də birləşmir və dedim kimi sonraki Əlvənino özündə də birləşmir. Çünki reallıq əslində bu romantika onu göstərir ki, bu birləşməlidir. Əslində maraqlı, bəlkə detal ondan ibarətdir ki, Əsəd müəllim yəqin təsdiq edir mənim sözümü. Bəlkə də Cavid həmin o birləşmə ideyasına artıq bir yorğun etiraz mı deyim, ondan əlini üzmək mənasında göstərmək istəyir. Bunlar ancaq göylərdə birləşə bilər. Real mənada bunlar özünü suruma atırlar, düzdürmü, məhv olurlar. Əslində, bu sırf təsəvvüf ideologiyasından, konsepsiyasına uyğun gələn əsərdir. İndi maraqlı budur ki, fikir verin, cismani mənada qəhrəmanlar maddi dünyada heç vaxt qovuşa bilməzlər. Aşiq də məşuqdan əvvəl heç vaxt ölə bilməz. Heç vaxt. Ya məşuq getməlidir, aşiq onun arxasınca getməlidir, ya onlar bərabər şəkildə ölməlidirlər. Leyli Məcnunda məşuq getdi, aşiq onun arxasınca.
Burada isə bunlar bərabər şəkildə özlərini uçuruma atdılar. Əgər onlar cismani mənada bu dünyada qovuşsaydılar, artıq onlar ürfan qəhrəmanları ola bilməzdi. Çünki artıq bu cismani qovuşma, maddi qovuşma olardı. Bir də bir məsələni də mən deyim, Cavid bu əsərdə də çirkinlik və səfalət və dünyanın gözəlliyi məsələsini qoyuruq. O çirkinlik və səfalət yadınızda var, o Şeyx Sənanın körlərlə görüşməsi var. Körlər deyir ki, mənim gözüm, bizim gözümüzü açın. Şeyx Sənan deyir ki, hələ indiyə qədər bəşər tarixində elə olmayıb ki, anadan gəlmə körün gözünü kimsə açsın. İkincisi isə, elə sizin gözünüz açılmasa yaxşıdır. Siz dünya, gözünüz açılsa bu dünyanın çirkinliklərini, eybəcərliklərini görüb, daha çox sarsıla bilərsiniz. Ona görə də elə gözü bağlı qalmaq, göz açıq olmaqdan daha yaxşıdır ki, dünyanın rəzalətlərini görməyəsiniz. İki simvolik tipajdan biridir. İki simvolik tipajdır, bayağı qeyd elədi. Biri o dərviş obrazdır, biri o körlərdir ki, yəni olan hər biri Hüseyn Cavidin o əsərində çox fərqli, maraqlı məqamlara toxunduğu hissələrdir. Pinşe yarım Menden felek ayırdı Vefa pinşe yarım Tarih düzülfü yar Kimi ruzi yarım Sebrim tükendi Səbrim tükəndi, yox qəmi hicranə taqətim Hicri nigar əlimdən alıb ixtiyarım şəhərdə ayaman bir əhli dərd yoxdur bu viranə şəhərdə hain ki kəşf edim ona mən ahali zarım dərd fəran dəhrdə bir müşkil əmrim Fərak dəhrdə bir müşkül əmrimiş Yarım tükətdi taqəti Səbr qərarım Başa əcəl yetişdi Fərak öldürür məni Yer görmədi Başa əcəl yetişdi, fəraq öldürür məni Bir görmədim o ahu baxışlı nigarım Hər kəs ki, arifa çəkib eşqin bəlasını Hər kəs ki, arifa
hər kəs ki arifa çəkib eşqin bəlasını mən eyləməz, mən eyləməz görəndə mənim ağız ağrımı amma, amma, amma yarım amma, amma Ey azizim, azizim. Verilişimizin vaxtı sona çatmaq üzrə dəyərli tamaşaçılar, Şeyx Sənan doğrudan da Əsəd müəllim qeyd elədiyi kimi indiyə qədər aktuallığını saxlayan bir əsərlərdən də baxmayaraq min illik tarixi olan bir dastandır. Və Hüseyn Cavid ona nələri də əlavə eləyib, onun biraz da müasirləşdirib, o özü də bəlkə də ayrıca bir böyük bir tədqiqat mövzusudur və bu xüsusda tədqiqatlar da var, yazırlar və mənə elə gəlir ki, 21-ci əsrdə də bu cür yazılar davam edəcək və Cavid yaradıcılığı və nəinki yaradıcılığı, hər bir piyesi ayrı-ayrılıqda müxtəlif rakurslardan araşdırılacaq. Biz isə bir verilişimizin imkan verdiyi qədər çalışdığı Şeyx Sinan əsərinin müxtəlif tərəflərinə toxunaq. Nə qədər alındı, nə qədər alınmadı, bu artıq belə deyək, sizin hökmünüzə buraxılır. Verilişimizin vaxtı isə başa çatır. Sağ olun, əziz tamaşaçılar, gecəyiniz xeyirə qalsın.